Herkese salam dostlar. Sizinlə mənəm Zırh Paket 2026. Bu günləri mən sizin üçün 2026-cı il yeni il üçün aldığım bütün zırh paketləri göstərəcəm. Bu part 4 videodur. 4-cü videodur bu tema ilə. Başlayaq dostlar. Kanala abunə olmağı unutmayın. İnşallah ki yeni videolarını like atıb və komment yazmağını unutmazsınız. Getdi dostlar. İndi isə balaca zırh paketlərdən başlayaq. Zırh paket demək olmaz buna, amma ki başlayaq bunlardan. Bu pop zırh paketləridir. İçində belə bir yerə atıb partlayan bir zırh paketlərdir. Yerə atırsınız və bunlar partlayır. Bunları mən 50 qəpiyə almışam Sədrəydən. 50 qəpiyə bazardan. Sonra gəlin keçək bir paçkalara. Belə bir paçkalardır. Gəlin bağlılarını göstərim. Belə bir paçkalardır. İndi içində nə olduğunu göstərəcəm sizə. İçində 60 ədəd, indi oradakilər yoxdur, amma 60 ədəd geçən bir partiyan zırh paketlərdən vardı. Bunu mən 1 manat 20 qəpiyə almışam paçkasının. Sonra dostlar 1 manat 20 qəpiyə almışam onları. Sonra keçək, gəlin belə bir toplara. İndi götürün bunları. Bəli, keçək belə bir toplara. Belə bir toplar vardı məndə. Bunlara 50 qəpiyə almışam. İçini gəlin sizin üçün açım. İçində belə bir konfet kimi bir zırh paket vardı. Zırh paket bilmirəm buna demək olar yoxsa çox təhlükəsiz bir pirotexnikadır demək olar. Təhlükəsiz bir pirotexnika. Sonra gəlin böyüklərdən keçək. Belə bir Titan 2 Titan 2 zırh paketi. 70 qəpiyə almışam bunu, 50 qəpiyə almışam bunu. Titan 2-ni 70 qəpiyə almışam. Sonra gəlin Explosive P20 zırh paketləri göstərim sizin üçün. Keçən ildə var idi məndə bunlardan. Bu ildə var, amma bu ildə azdı bunlardan məndə. Gəlin bunları bir düzək. Explosive P20 Gəlin bunları belə düzək. Göstərəcəm sizin üçün. Hamısı da dağıldı, nə oldu? Neysə. 1 saniyəlik iş oldu, mənim üçün 30 saniyəlik bir iş oldu. P20 belə bir zırh paketdir. Bunu 1 manat 20 qəpiyə, 1 manat almışam. Sonra gəlin keçək. Bu zırh paketləri birdən alsaz eləsəz, bilin ki bunları partladanda hasta olmaq lazımdır. Yanınıza partlatmayın, ya da ki qoyun qırağa, ev olmayan bir yerdə, bağ evlərinə, yoxsa ya da ki kənddə bir dəniz ərazisində qoya bilərsiniz və partlada bilərsiniz. Amma adam olan yerlərdə partlatmasanız daha yaxşı olar. Çünki təhlükəli bir zırh paketlərdən biridirlər bunlar. Bunları mən partladanda bunları keçəcəm kənd evləri tərəflərə, kəndə gedəcəm yəqin ki və orada partladacam. Orada adam yoxdur və heç kəsə bir təhlükə yaratmaz inşallah ki. Gəlin indi mən sizə zengalar göstərim. Bu il zenga çox almışam. Bundan çox inşallah alacam. Bunları da mən indidən deyim ki şəhərdə partlatmayacam. Çünki şəhərdə çox təhlükəli bir işdir bu. Və gəlin bunları da belə düzəyim. Sizin üçün 1 saniyə idi bu. Zengadır bu. Mənim ən sevdiyim zırh paketlərdən biridir. Bunun birini 1 manat 50 qəpiyə almışam. Bunu da Sədrədən almışam və bunu partladanda mən Bakıda, şəhərdə ya da ki Gəncədə heç yerdə partlatmayacam. Bunları mən kənd yerlərdə partladacam inşallah. Yeni ili kənddə keçirdəcəm. 1 manat 50 qəpiyə bunun qiyməti. Sonra dostlar, baxaq görək nə vardı, nə yoxdur. Bir dənə zenga var idi, bunu da göstərim sizə. Zenganın partlatma bir başlığı buradan başlayır. Bunu partladanda hasta olun və belə açmaq lazım olacaq. Burada skoç var deyəm. Sonra bu zırh paketlər də keçən bir zırh paketlərdən biridir. Məndə keçən ildə var idi bunlardan. Keçən il bunu partlatmışdım, amma bu P23-dən
qat-qat aşağıdır. Səsi qat-qat aşağıdır. Amma təhlükəsiz bir zırh paket istəyirsinizsə, sizə mənə görə belə bir zırh paket təhlükəsizdir. Çünki elə yanında da partlasan səsi var, amma ki qoxusu yoxdur. Belə bir zırh paketdir. Sağ olun dostlar, kanala abunə olmağı unutmayın. Kommentlərini yazın və hansısa bir video istəyirsinizsə onu paylaşın, onları da yazın kommentlərdə. Amma ki bir şərt ilə partlatma videosu mən çəkə bilməyəcəm, çünki təkcə təhlükəli bir video olacaq. Ona görə də olmaz belə bir videoları YouTube-a çəkməyə. YouTube buna görə ban atır. Ona görə də sorry oldu uşaqlar. Sağ olun, kanala abunə olun. Sağ olun. Like atın bu videonu inşallah.